Salam uşaqlar, videomu xoş gəlmişsiniz. Mən Fərid. Bugün Gram Mafiniz videodan səhifə 20-də Unit 4 Lesson Jobs, yəni işlər. Baxırıq. He and she. O, kişi cinsi he, kişi cinsi she, qadın cinsi. Tərcüməsi də odur. Buranı istəyək. Bəli, burada gəlin birinci tərcüməmizə baxaq. What's Mr. Jones? Mr. Jones kimdir? He is a policeman. O policemandır. What's Mr. Jones? Mr. Jones kimdir? She is a doctor. Deməli qadınlara she, kişilərə isə he olacaq. Bəli, gəlin qaydamıza baxaq. He and she. O kişi cinsi he. O kişi cinsi ki yazıram bilin. Kişi cinsi qadın cinsdə she olacaq. Bəli, qaydamız bu qədər idi. Çox qısa qaydaydı. Qabaqki videolarda mən bunu demişəm. Gəlin indi tapşırıqlara baxaq. Səhifə 22-də tapşırıq 1. Match, uyğunlaşdır. Deməli baxırıq. Nümunəyə baxın. Həmişə birinci nümunəyə baxın. She is a nurse. O tip bacıdır. Bəli, bu tipdir. Deməli, getdim. He is a pupil. Pupil nədir uşaqlar? Pupil şagird. Deməli, bura nə olacaq? F. F də getdim. She is a teacher. Teacher. Müəllim ki, E. Bura E olacaq. He is a doctor. Doctor. Bura A olacaq. He is a fireman. Bura B olacaq. She is a vet. Vet de yanlış olar. Həkim deyil ama pişiklerin həkimi de heyvanların həkimi. Böyle desek uyurum. Burada D olacaq. Böyle keçek. Seferinlikdə tapışıq. 2. Buradan silək. Keçek. Seferinlikdə tapışıq. 2. Kırmızı gələn göstərək. Tick the correct. Yəni doğru variantı seçin. Həmişə birinci şəkilə baxırıq. Burada şəkillərimiz verilib. 1, 2, 3, 4, 4 dənə bizə şəkil verilib. Gəlin uyğunlaşdıraq. Birincisine baxırıq. This is Jamie. Bəli, bu Jamie'dir. Baxırıq. Adı fərq etməz. Bu Jamie'dir. Baxaq. Bu Jamie'dir. She is a pupil. Qızdır Cem, oğlanda axı Cem qızadır. Demə bu variant uyğun gəlmir. Variantı gəl qara gəl. Bu variantdır. İkincisine baxıraq, tez-tez bura çıxırlar. This is Mr. Smith. O Mr. Smith'dir. She is a housewife. Bəli, bura she bu olacaq. Ay, deyək, bunu qara eləyir. Bəli, bura bu olacaq. Bu variant isə olmayacaq. Baxırıq üçüncü. This is Mr. Rocks. O, bu Mr. Rocks'dur. Is a vet. Bəli, bura he is a vet olacaq. Bu variant olmayacaq. Üstünə xətt çəkdiklərim olmayacaq yəni. Dördüncü və sonuncu. This is Mr. Smith. O Mr. Bu Mr. Smith'dir. She is astronaut. Burada he is astronaut olacaq, çünki o kişi cinsidir. Burada bu variant olmayacaq. Buranı silək, test. Keçək səhifə 23-də tapşırıq 3-ə. Üç. He is, bu he is deməkdir, he is. Bu da she is deməkdir. Bu qısaldılmış forması, qısaldılmış formasında biz keçmişdik. Bəli, əgər izləməmişsinizsə, o videonu da izləməyi unutmayın. He is, she is, and, or, a, an. A, an qaydasında izah eləmişik, he is, she is də keçmişik. Gəlin işləyək. Birinci həmişin iki dənə nümunəmiz var, onlara gəlin baxaq. Baxırıq, he is a doctor. He is policeman. Bağışlayın, burada P-yə görə oldu, həm də kişi cinsidir. She is a doctor.
D-yə görə E oldu, həm də qadın cinsidir. Gəlin bura baxaq görə nə olacaq. He is Gəlin belə eləmir, yəni girləşməyəcək, gəlin mən yaza bilməyəcəm. Ona görə qısa konkret yazaq. Deməli, he is 1-dir. She is 2-dir. E 1-dir. And 2-dir. Bələ, baxırıq. Bura nə olacaq? He is a pilot. Bura 2-dən 1 olacaq. Yəni, he is deməli, bu və bu olacaq. Dördüncüsünün housewife. She is housewife. Bura 2, bir də 1 olacaq. Sonra, 5-cisinə. Bura 1 və 1 olacaq. Burada E-yə görə N olacaq. Ona görə 1 və 2 olacaq. Bəli, keçirik. Növbət tapıram da sizə. Keçirik səhifəm 24-dən. Tapışırıq 4-dən. Baxaq, qaydamız var. Bəli. Gəlin birinci tərtim eləyək, sonra qaydaya keçək. Sonra gəlin götürək. Is he a policeman? Yəni, o policemandir. Yes, he is. Bəli. Is he a policeman? No, he isn't. Çünki o aeroportçudur, yəni pilotdur. Bu isə policemandir. Gəlin indi qaydamıza baxaq. Is he, she, he? Baxın, burada qısaldılmış formasını biz demişdik. Yenə deyək. He is, bəyək dediyimiz kimi, burada tapışırıq var idi, bir dəqiqə. Burada var idi, bu tapışırıq kimi, bir dəqiqə. Bu tapışırıq kimidir. Bəli. He is, belə olacaq. No, he, she isn't, no, she. Bu qısa forması, indi bu uzun forması. Bu daha işlədilmir, daha qısa forması üçün ingilislər daha bunu işlədir. Burada da bunu işlətmir, çox soğuğu işlətmir, bunu işlədir. Bəli, sual verəndə is her, məsələn, is she nurse? Baxın, burada nümunələr də verilib. Is she evet, no she isn't. Deməli, bu qədər edib, bu qaynanı bildirdik. Yenə öyrəndik və təkrar etdik. Gəlin səhifə 24-də tapışırıq, 4-də baxaq. Tik, uyğunlaşdır. Is she a housewife? Yes, she is. Is he a fireman? Bura, no, she isn't olacaq. Is he a pilot? Yes, he is. Is he, she is a vet? No, she isn't olacaq. Yəni, bu variant olacaq da. Bəl, buranın da sizlə gitir, səhifənin 5-də tapışırıq 5-ə. Bir dənə tapışırımız qaldı. Sonra gəlin bir görək. Look and write. Bax və yaz. Gəl, bunlar adlanırıq. Bura 1 olsun, 2 olsun, 3 olsun, 4 olsun. Is she a doctor? No, she isn't. Is he a pilot? Bura nə olacaq? Yes, he is. Is he a vet? Yes, he is. Is she a nurse? Yes. Bura 3 olacaq. Yes, she is. Is she a housewife? No, she isn't. Bura 4 olacaq. Is he a doctor? No, he isn't. Bura da 2 olacaq. Səhifə 25-in sonuncu tapşırığına baxaq. Qara gəlin verirək. I'll write the words. Dəqiqəmizin. Görsəm, buralar sinək. Bəli. Baxaq, işləyək. Write the words in the correct order. Yəni, düzgün cümlələri qurum. Is he a policeman? No, he isn't. Is she a doctor? No, she isn't. Is she a teacher? Yes,
she is. Is he a fireman? Yes, he is. Bəli, videom bura qədər idi. Bəli, videom bura qədər idi. Əgər videomu bəyəndiyisiniz, lütfən kanalıma like atıb, abunə olub və bildirimlər tuşuna basmağı unutmayın. Sağ olun, salamat qalın.